Deməli, bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Niyaməddin Əhmədovun son məhkəmə prosesi idi. Yekun olaraq qərarda ona 13 il müddətinə azadlıqdan məhrum etmə cəzası verildi. Bu prosesdə iştirak etmək üçün gələn cəbhətçilərdən saxlanılanlar oldu. Həmin o saxlanılan şəxslərin içində bir qrup cəbhətçi xanımı, baxın mən hardayam. Bura Bakı-Şamaxı Yevlax yoludur. Bakının mərkəzindən 82 km uzaqdayıq hal-hazırda. Xanımları gətirib, baxın, düzənliyin ortasında düşürdüblər. Onlar indiyə qədər gözləyiblər bizi. Elə bir yerdir ki, burdan nə tapacaqlar da, yəni getməyə, qayıtmağa Bakıya. İndiyənə qədər bu soyuqda, baxın, gözləyiblər. Xəsarət alanlar var içlərində. Mətanət Turanın, Mətanət xanımın qaşını yarıb polislər. Yəni, çox dəhşətdir. Orada Könül Əhmədova görürsünüz. Hamilədir, halı pisləşib. Çox kobud davranan polislər onlarla. Nə oldu, nə baş verib? Nə oldu, danışın əvvəldən. Könül xanım. 6 aylıq hamilədir Könül xanım. Vəziyyəti pisləşib. Maşından sürdü batıqlar yerə. Yerə. Düşmək istəmir. Düz oradakı üçünü gəlir. Var idi, gəldik orada daldalandı. Maşın gələnə qədər orada gözləyək biz. Çünki çox oldu. Nəsə bir tibbi müdaxilə eləməyə bir imkan olmadı burada. Çünki skoriya van deməli idi.